Telekom komandası təlim məşq toplanışlarını tam heyətlə həftənin bazar günü istisna olmaqla mütəmadi keçirir. İnkişaf kubokunda Azərbaycanın müxtəlif regionlarından olan 1995-96-cı il təvəllüdlü yeniyetmə oğlanlardan ibarət komandalar iştirak edəcək. İnkişaf kubokunun təşkilatçısı Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyidir. Yarışın keçirilməsində məqsəd qeyd edilən təvəllüdlü perspektivli idmançıların müəyyən edilməsi və onların arasından yığma komandaya üzv olacaq basketbolçuların seçilməsidir. Bu haqda Gənclər və İdman Nazirliyinin sektor müdürü Nicat Həsənov məlumat verib. Sektor müdürünün sözlərinə görə yarışların Ağsu rayonunda yerləşən idman kompleksində keçirilməsi planlaşdırılır. Telekom komandasının təlim məşq toplantıları haqqında məşqçi Elçin Süleymanov məlumat verir. Artık komanda təlim məşq toplanışlarına başlayıb. Bildiyiniz kimi gündəlik məşqlər davam edir. Onlardan tək günlərində biz əsasən fiziki hazırlıqla məşğul oluruq, cüt günlərdən texniki və taktiki hazırlıq. Nəzərinizə çatdırmaq istəyirəm ki, uzun müddətdir ki, Telekom yarışlarda iştirak eləmir. Bu səfər biz yarışlara çox ciddi və güclü hazırlaşmışıq. Nəzərinizə çatdırım ki, komandanın heyətində 4 nəfər idmançılarımız artıq 2 qat basketbol üzrə Azərbaycan çempionudurlar və 4 nəfər əsas heyətin oyuncusu və 1 nəfər də əlavə orada olmaqla onlar çox güclü bir heyət təşkil edirlər. Həmin heyətlə mən yəni qarşıda gələn bu kubokda Telekoma rəqib hələ ki görə bilmirəm. Ola bilər paytaxt komandası bizlə mübarizə aparsın, lakin komandanın bugünkü potensial vəziyyətini, onların gücünü və bugün müasir basketbolu onlara tətbiq edərək komandanın çox güclü olması bəllidir. Deyəsən, komandanın üzvləri də özlərini yarışa hazır hesab edir və bu məqsədlə yarışa əzmlə hazırlaşırlar. Komandanın üzvü 2 qat Azərbaycan çempionu Arzu Allahverdiyev və Talih Qayıbov fikirlərini bizimlə bölüşüb. Bizim məşqlərimiz 1-3-5 təhsil idman məktəbində keçir. Biz əsasən burada fiziki gücə məşq edirik. Bildiyiniz kimi bir neçə ildən sonra biz yenə qayıtdıq və qarşıda may ayında Azərbaycan çempionatı keçiriləcəkdir və mən hal-hazırda özüm əminəm ki, bizim qarşımızda heç bir rəqib yoxdur və mən təhsil idman mərkəzinin Gəncə filialının direktoru Çingiz Pibəyeviyevə öz minnətdarlığımı bildirirəm ki, özüm xüsusən burada basketbola qayğı göstərir və burada gəlib biz baxdığımızda görürük ki, uşaqlar boş vaxtlarında basketbol oynayırlar. Qeyd edək ki, Telekom komandasının tərkibinə legionerlərin cəlb olunması da nəzərdə tutulur. Ola bilsin ki, növbəti ayın ortalarından etibarən komandanın sıralarına qoşulacaq. Xatırladaq ki, adı çəkilən komanda Gəncədə ilk dəfə olaraq basketbol idman növü üzrə yeniyetmələr arasında respublika çempionu olub. Oğlanların bu uğurunu komandanın qızlardan ibarət heyəti də təkrar edib.